وَمَا أَرْسَلْنَا مِن قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِن كُنتُمْ لَا تَعْلَمُونَ إِنَّ الْحَمْدَ لِلَّهِ نَحْمَدُهُ وَنَسْتَعِينُهُ وَنَسْتَغْفِرُهُ وَنَعُوذُ بِاللَّهِ مِنْ شُرُورِ أَنْفُسِنَا وَسَيِّئَاتِ أَعْمَالِنَا مَنْ يَهْدِهِ اللَّهُ فَلَا مُضِلَّ لَهُ وَمَنْ يُضْلِلْ فَلَا هَادِيَ لَهُ وَأَشْهَدُ أَنْ لَا إِلَهَ إِلَّا اللَّهُ وَحْدَهُ لَا شَرِيكَ لَهُ وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد Değerli aziz kardeşler, bildiğiniz kimi insanın bedende bir et parçası var. O da kalbdir, bilirsiniz. Kalbin bedende yeri mühimdir. Sanki bir melikdir, şahdır, padişahdır. Ve diğer organlar da ona tabidir. Hamısı onun emri altındadır. O neyi emir eləyəcəksa ona da riayet eləyəcək. Sanki o bir sürünün çobanıdır. Orqanlar da onun raiyyəti altında olanlardır. Yəni qəlbin insan bədəndə mühüm bir yeri var. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də bunu öz hədisində işarə eləyib. Deyib ki, bədəndə bir ət parçası var. Əgər o sağlam olarsa, digər əzalar sağlam olar. Əgər o fəsada uğrayarsa, xarab olarsa, digər əzalar da xarab olar. Bilin ki, o nədir? Bilin ki, agah olur, qəlbdir. Demək, qəlbin insan bədənində mühüm bir rolu var. Və Peyğəmbər sallallahu aleyhi ve sellem başqa bir hədisdə qeyd edir ki, Allah subhanahu wa ta'ala sizlərin surətlərinizə, sizlərin cisminizə, cəsədinizə baxmaz. Allah sizin qəlblərinizə baxar. Deməli, əzaların sağlam olması üçün, insanın əməllərinin salih olması üçün birinci növbədə diqqət yetirdiyi yer har olmalıdır? Onun qəlbi olmalıdır. Onun gibi bəzi insanlar deyəndə ki, tək qəlbin sağlam olsun, bizim sağlam olsun, nə bilim, sənin qəlbin təmiz olsun, bizim qəlbimiz təmizdir, kimə neynəmişik, biz həmən onun zahir əməllərinə baxırıq. Deyir, bax, sənin dediyin sözün uyğun gəlmir zahir əməllər və. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem doğru danışan idi və həmişə sözü təsdiqlənərdi. O deyir ki, əgər qəlbin təmiz olsaydı, əzaların da sağlam olardı. Lakin əməllərindən göstərir ki, sənin qəlbin iddia elədiyin kimi təmiz deyildir. Təmiz olsaydı Allaha əzaların itaət eləyərdi. Səcdə eləyərdin, rükü eləyərdin, Allaha namaz qılardın. Deməli, iddianda yalancısan. Onun görə hər bir kəsin ən çox diqqət yetirdiyi yer onun qəlbi olmalıdır. Və bu da ki, aqil insanların, qəlbi geniş insanların, imanla dolu insanların hədəfi olub həmişə. Bax, peyğəmbərlərin hədəfinə, onların ardınca gələn hədəfinə, əsas hədəfləri nə olub? Allahın razını qazanmaq olub, salamat qəlbinə Allahın qarşısına çıxmaq olub. Ona görə ayədə Allah Taala deyir ki, يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ إِلَّا مَنْ اَتَ اللّٰهَ بِقَلْبٍ سَلِيمٍ O gün heç bir mal, dövlət, övlad, uşaq fayda verməyəcək. Salamat qəlblə gələnlərdən başqa. Deməli, insanın qəlbi şəhvətlərdən və şübhələrdən salamat olarsa, bax, onun qiyamət günü onun üçün faydalı olacaq, o xeyir tapacaq. Qəlb şübhələrdən, şəhvətlərdən salamat olmalı. Və necə ki, qəlbi azdıran şeylər də müxtəlif olduğu kimi, qəlblər özləri də müxtəlifdir. Məsələn, var qəlb qapqara olan qəlb. Bir dənə ağ yer yox, bir nur yox. Nurdan faydalanmaz, xeyirdən faydalanmaz. Bu kafirin qəlbidir, qapqaradır, zülmət kimi. Var tərs qəlb, çevrilmiş. Bu xəstə qəlbidir, bu münafiqlərin qəlbidir. Elə qəlb var ki, orada Allahın hidayəti var, Allahın bir nuru var. Bununla yanaşı görürsən ki, şeytandan da payı var o qəlbin. Şəhvani şübhələri var. Şeytanın payı var. Deyir ki, belə qəlb sahibləri, əgər onda olanlardan nuru, əgər hansı üstün olarsa, ona uyğun şəkildə qəlbi olar. Misal üçün, əgər onun qəlbində olan o nur, Allahın qoyduğu o nur, o hidayət, əgər üstün gələrsə, bu insan nizat tapanlardan olar. Bu qəlb nizat tapan qəlblərdən olar. Yox, əgər oradakı şeytanın payı, o zülmət, asiliyin zülməti var. Necə itaətin nuru olduğu kimi asiliyin də zülməti var. Əgər zülmət o nura qalib gələrsə, üstün olarsa bu qəlb sahibi həlak olar. Və bu da kimin qəlbləridir? Yəni, həm itaət ilə, həm də asil olan qəlblərin sahibləridir. Ona görə insan çalışmalıdır ki, qəlbə həmişə Allah itaət üzərində olsun. Bir də var muxbitlərin qəlbi, salih insanlar, itaətkar, muti insanların qəlbləri. O qəlblər ki, Allahın zikrindən titrəyər. O qəlblər ki, Allah zikr eləməklə rahatlığı tapar. Əzaları Allah zikr eləməklə rahatlanar. Və bunlar salih insanların, bunlar muti olan insanların, mühsinlərin, müttəqi olan insanların qəlbləridir. Allah Taala bizi belə qəlb sahiblərindən eləsin.
Ve bu kalp sahipleri nizat tapan firqədir, nizat tapan insanlardır. Gəlmək Allah'ın karşısına üzah olarak gələcəklər. Çünkü niye qəlblərində hiqd yox, həsəd yox, baxıllı yox, insanlara karşı kin küdürət yoxdur. Bidət yox, şəhvətlər, şübhələr yoxdur. Təbii, heç kəs günahdan xali deyil, deyil, deyil insan. Lakin ibrət nədədir? İbrət odur ki, insan günah eləsə tövbə eləsin. Çünkü ən xeyirxah insan, ən xeyirli insanlar kimlərdir? Tövbə eləyənlərdir. Hər bir ən yaxşı xata eləyən kimdir? Tövbə eləyəndir. Xata edir, başa düşür, hemen tövbə eləyir. Allah qorusun, yada salır. Allahın qiyamət günü asi insanlara və kafirlərə hazırladığı cəhənnəm odunu yada salır, günahdan çəkinir və Allahın itaətlərə görə verdiyi o cənnəti, çünki o nemətdə yada salır, həmən günahdan çəkinir, tövbə edir. Bunun belə qəlb sahibləri qiyamət günü nizad abacaqlar. Bunlar salih insanların, müttəqi insanların qəlbləridir. Və qəlbi də dediyimiz kimi, qardaşlar, həmişə dəstərək qeyd edirik, təkrar olaraq yenə qeyd edirik, çünki xatırlatmaq möminlərə fayda verər. Necə qəlbi islah edən şeylər var, həmçinin qəlbi xarab edən şeylər də çox. Və xüsusilə indiki cəmiyyətdə. Görürsünüz, çünki hər gələn gün sonrakı gündən, hər gələn gün əvvəlki gündən şərlidir. Nə qədər fitnələr gəlir. Dünən deyirdim ki, elhamdülillah, dünən günə baxır, deyirdim ki, subhanallah, keçən günlər necə rahat. İndi hər dəfə bir gün gəldiysə görsən nə qədər fitnələr çıxır, nə qədər söz-söhbətdə şər qapılar nə qədər çoxalır, fitnə fəsad nə qədər çoxalır. O insan bu anlarda gərək özünü qorusun. Onun görə deyirik ki, qəlbi xarab edən şeylər çoxdur. İfsada uğrayan, fəsad edən müfsidətlər deyirlər buna. Qəlbi fəsad törədən şeylər çoxdur. Onlardan da biri, qardaşlar, insanlara həddindən çox qarışmaq. Xüsusilə əgər o insanlar salih insanlar deyilsə. Hamı ilə qaynayıb qarışır. Bəli, insanlara qarışmaq yaxşıdır. Tənhalığa çəkilməkdənsə, insanlara qarışıb onların əziyyətinə səbir etmək daha əfsəldir. Lakin bunu bəzi adamlar başa düşmür. Elə bilir ki, hamı ilə qaynayıb qarışmaq lazımdır. Hamı ilə oturub durmaq lazım. İnsanlar cəmiyyətə qarışıb, hamıya qarışıb, hər adam bir fikir götürür. Bunun fəsadları çoxdur. İnsan hamı ilə oturub duracaqsa, hamı ilə qaynayıb qarışacaqsa, hətta lap deyək ki, lap namaz qılanlar olsun, fərqi yoxdur, məscid əhli ilə olsun. Bəs özünə nə vaxt ayıracaq? Öz nəfsini islahı üçün nə vaxt ayıracaq? Öz eyblərini düzəltməyə nə vaxt ayıracaq? Vaxtı qalar ona. Allaha və axirət gününə nə vaxt ayıracaq? Yox, çünki niyə görə bütün gün insanlarlandır. Və nə qədər qarışıq insanlarla da qaynayıb qarışsa, müxtəlif fikirli insanların, hər adam bir fikir götürər. Hər adam bir fikir götürən insanın öz fikirlə salamat olar, heç vaxt ki, çünki hər adam bir şey götürür. Oyun oturdur, ondan bir dənəcə öyrəndi. Bobisini oturdurur, bundan bir fikir götürdü. Hər adam bir fikir götürür. Sonra da axırda gəlir evə, başını qoyur, yatır. Deməli, nə nəfsinin silahına, nə eyblərini düzəltməyə bunda vaxt yoxdur. Axı, Peyğəmbər sallallahu aleyhi və səlləm deyib, axı, hər haqqın sahibini, hər kəsin haqqını vermək lazımdır axı. Hər bir haqq sahibinin haqqını vermək lazımdır. Sənin nəfsinin də sənin üzərində haqqın var. Ailənin üzərində haqqın var. Düzdür? İnsan gərək özünə də vaxt ayırsın, ailəsinə də vaxt ayırsın. Bəzən şeytan Allah deyir, qardaşlarla bir yerdəsən müsəlmanlarla. Yəni hər dəfə çox qarım qarışmaq da bir şeydir. Məsələn hər dəfə qardaşa deyib amma hər dəfə qardaşa olan desən Allah zikr edirsənmi? Bəzən görürsən ki dünya iş söhbətləri başımıza qatır, zikrə pay yoxdur. Nə bir ayə, nə bir hədis keçdi bir-birinə nəsihət eləmir niyə? Ancaq dünya söhbətləri. Çünki hər hansı bir dərdi var, bir işi gücü var. Oradan çıxır gedir çayxanada oturur falan kəslərlə, buradan çıxır gedir orada. Sonra meyvə yoruğu narğın gəlir. Nə öz nəfsinin silahına, nə də evlərin cəlməsinə vaxtı qalmır. Bəs ailəni kim düzəldəcək, ailəni kim islah eləyəcək? Onun üçün insanlara həddin artıq qaynayıb qarışmaq, xüsusilə salih olmayan insanlarla oturub durmaq insanın qəlbini öldürən fəsadə oradan səbəblərdən biridir. Bax, Abu Talib Peyğəmbər sallallahu aleyhi və səlləm zamanında görərdi nə qədər Allah Rəsulunu qoruyardı. Onu nə qədər müdafiə eləyərdi. Bəlkə bugün elə müsəlmanlar var ki, onun qədər İslamı xidmət eləməyib. İslamın qorunması üçün və ya Peyğəmbərini müdafiə eləmək üçün. Bəli, deyir, müsəlmanlar ondan təbii ki, üstündür, o kafir olaraq öldü. Lakin görürsən, elə müsəlmanlar var ki, adı üstündədir, lakin İslam və müsəlmanlara zərrə qədər də xeyri dəymir, payı dəyməz. Adi bu yaxınlarda hər dəfə olur, o söz, o şeylər həmişə olur. İslam düşmənləri olduqca İslam və müsəlmanları həmişə tən eləyəcəklər. Peyğəmbər sallallahu aleyhi və səlləmi təhqir edədilər, düzdürmü? Hər dəfə bir şey çıxdı ortaya. Nə qədər müsəlmanın tük tərpəndi, nə qədər müsəlmanların ürəyi ağrıdı, qəlbi titrədi, kövrəldi, ağladı, Allah üçün qəzəbləndi, Peyğəmbər üçün qəzəbləndi, Peyğəmbəri müdafiə eləmək üçün nə addımlar atdı? Öz halımıza baxsan görərsən ki, çox, yəni Allahın rəhm etdiyi qullarından başqa görürsən nə qədər insanlar olur ki, elçi yalanlarının sanki bir külək əsdi keçdi. Çünki əksər müsəlmanlar cahil, qafil, Allahın dininə uzaq insanlardır. Onlar üçün bugün
İslam cəmiyyətində, İslam müsəlman torpaqlarında və yaxud da müsəlmanların başına gələn müsibətdən heç bir qədər də, zərdə qədər də tükü tərpənməz, vecdən deyir. Çünki adi həyat tərzi sürür. Yəni onun həyat tərzi baxsan görərsən ki, gavurların həyatında heç də fərqlənmir. Sadəcə ora adı müsəlmanın üstündə adı var, müsəlmanam. Yəni, o şey qaldı hələ müsəlmanlar özlərinin içində, yəni ibadət əhli olan müsəlmanlardan, Allahın dinini sitayiş edən müsəlmanlar. Görürsən ki, belə hadisə olanda görürsən ki, az insan reaksiya verir. Biz demirik, çıxar plakatlarla, çıxar küçələrə itirazlar eləyək. Lakin nəsə eləmək lazımdır? Peyğəmbər sallallahu əleyhi və səlləm müdafiə eləmək, onun dinini müdafiə eləmək, müsəlmanlara xeyir vermək, faydalı olmaq müsəlmanlara və hər kəsin borcudur. Ona görə misal deyim, görürsən Abu Talibin özü. Görürsən nə qədər Peyğəmbər sallallahu əleyhi və səlləm müdafiə elədi. Onun sağlığında çox adam, çox Məkkə müşrikləri Allah Rəsuluna təcavüz eləyə bilmirdilər. Yəni ona qarşı haqsızlıq eləyə bilmirdilər. Lakin görürsən İslamı qəbul eləmədi. Niyə? İnsanlara qayın çox qarışmışdı. Yaxşı insanlara qayın qarışmamışdı. Pis insanlar oturub dururdu. Hətta vəfatı günü görsən Peyğəmbər sallallahu əleyhi və səlləm gedir yanadik ey əmican. Yəni bu kəlməni deyə elə hələ kəlməsini deyən qiyamət günü sənin üçün şəfaətçi olum. Allahdan başlama dedim sənin üçün. O tərəfdən Abu Cəhl və digər yoldaşa deyir ki, yox, sən Abdülmuttalibin dinindən, millətindən üst çevirəcəksən. Gör, pis dostların təsirinə bax. O qədər onlarla qaynayıb qarışıb oturub durub ki, artıq onların təsirindən qurtula bilmir. Onların vəsvəsəsindən qurtula bilmirdi. Sən Abdülmuttalibin millətindən üst çevirəcəksən. Allah Rəsulü buradan deyir, haqqı, lə iləhə illəllah, onlar oradan başqa şey deyirlər. Axırda nə oldu? Dedi ki, mən Abdülmuttalibin dinindəyəm. Lakin bunu yanaşı bilirdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem haqq olaraq gəlib. Və ölümündən qabaq da həmən o anda deyərdi ki, mən bilirəm ki, deyir, şeir bir beyt kimi deyir, bir şeir kimi. Deyir, mən bilirəm ki, deyir, Muhammedin dini bəşəriyyətdən üstün dindir. Lakin qövmümün qınaması və məni söyməsi olmasaydı, mən onun yəni onun dinini könül xoşluğundan qəbul eləyərdim. Fikirləşir ki, mən öyrəndən sonra hamı məni söyəcək. Bu talibi belə olsun, belə-belə elədi, belə-belə elədi. Babasının dinini tərk elədi. Hamı söyəcək. Ölümündən sonra insanların səni qınaması, sənə bir ziyanı var. Vallahi qoy nə qədər pisləsinlər ki. Əsas Allahın razılığı olaraq bu dünyadan gedəsən. O fikirləşdi ki, məni qınayacaqlar öləndən sonra. Məni söyəcəklər. Abdülmuttalibin dinini tərk elədi. Abdülmuttalibin millətini tərk edədi. Babasının millətindən üz çevirdi. Qınayacaqlar, məni söyəcəklər. Qövmümün qınaması və söyməsi olmasaydı, onun dinini könül xoşuna qəbul edərdi. Amma başa düşmədi ki, ölümündən sonra insanların qınanması bunun üçün heç bir ziyanı yoxdur. Heç bir. Çünki artıq Rəbbinə qovuşandan sonra kimin ziyanı, kimin tərifi və sənası fayda verər ki? Heç kəsin. Bir tək Allahın tərifindən başqa heç kəsin tərifinin faydası yoxdur. Bütün insanlar səni tərif eləsin. Allah Taala bilir ki, bu insan yaxşı insan deyil. 100 insan tərif eləsin, onun üçün faydası var yoxdur. Lakin Allah biləndə ki, bu qul Allah onun sevdiyi qullarındandır. Onun razılığına can atan qullardandır. İnsanlar onu bəyənməsələrdə ona heç bir zərəri yoxdur. Onun ki, o insanlar ki, özlərinə yaxşı dost tutmayıblar. Kimlə gəldi oturub dururlar, kimlə gəldi qaynayıb qarışırlar. Qiyamət günü öz barmaqlarını çiynəyəcəklər. Biz də ki, ayədə gəlir, Allah subhanətə buyurur ki, O yevmə yəuddu zalimu alə yədeyhi. O gün zalim insan öz barmaqlarını çiynəyəcək, barmaqlarını dişləyəcək. Deyəcək ki, Yəqulu yə leytəni ittəxəztu mə'ə rəsuli səbilə. Kaş ki, Peyğəmbərin, Rəsulun yolunu tutub gedəydim. Vay lətə, vay mənim halıma. Leytəni ləm ətdəqiz fulənən xalilə. Kaş ki, filan kəsi özümə dost tutmayaydım. Peşman olacaq. Niyə mən o dünyada filan kəsdən oturub durdum? Niyə o asələrlə, fasiklərlə və ya kafirlərlə dostluq elədim? Kaş ki, Peyğəmbərin yolunu tutub gedəydim. O gün peşmançılığı fayda verəcək. Heç bir faydası olmayacaq. Heç bir. Sonra nə deyir Allah Subhanahu taala deyir ki, laqad onun sözünü gətirir. Laqad adallani aniz zikri. Ba'da iz ca'ani. Yəni Allahın zikri, yəni Quran haqq mənə gələndən sonra deyir, onlar məni azdırdılar. O dostum məni azdırdı. Wa kana şeytanu lil insani khazula. Və şeytan da insanı deyir yardı qoy, darda qoyar, yarı yolda qoyar. Yardımsız qoyar. İnsanın yardımcısı olur. Oradan delədir. İnsan yalan, şeytan yalancı vədlər verir. Sən dostundur, belədir, helədir, oyun oturur, dur günan. Sənə faydası olacaq. Lakin görürsən qiyamət günü gələndə heç bir faydası olmur. Ona görə qiyamət günü onların üzrxahlıq eləmələri heç bir faydası olmayacaq. Rabbənə stəmtə bə'dünə bi bə'din. Ey Rəbbimiz, bir-birimizdən faydalandıq. Bir-birimizə faydamız dəydi. Oturub durduq, bir-birimizdən ləzzət aldıq. Sonra nə Sonra deyəcəklər ki, Rabbənə istəmtə bə'duna bi bə'din və bələğnə əcələnə ləzi əccəltə lənə.
Ey Rəbbimiz, o gün biz bir-birimizdən faydalandıq, bir-birimizə xeyrimiz dəydi, bir-birimizdən ləzzət aldıq və bizə vəd etdiyin əzəllə gəlib yetişdi, ona çatdıq ölüm gələndən sonra. Allah Teala deyir, qalən naru məthvakum, bu üzrxahlığı gətirməyin, düşəcəniz yer cəhənnəm odur. Artıq üzr gətirmə. Bir-birlərini deyir, başqa ayda gəlir ki, ondan sonra bir-birlərini inkar edəcəklər və bir-birlərinə lənət oxuyacaqlar. Məni azdıran sən oldun, bir qınayacaqlar, səni yolu tutub getdim. Faydası var qiyamət günü, heç bir faydası yoxdur. Ona görə şeytan da gör, nədir onlar haqqında? Deyir, və qalə şeytan ləmmə qudiyəl əmru. Artıq işdən keçəndən sonra şeytan deyəcək. Ha. Cənnət əhli cənnətdə, cəhənnəm əhli cəhənnəmə tükəndən sonra şeytan indi durub onlara xütbə verəcək. Deyəcək, və qalə şeytanu ləmmə qudiyəl əmru. O gün iş işdən keçəndən, iş bitəndən sonra artıq şeytan deyəcək ki, İnnallaha vaidakum vaidəl haqqı. Allah sizə haqqı vəd verdi, gerçəyi vəd verdi. Və vaidtukum fəəxləftukum. Mən də sizə vəd verdim, lakin vədimə xilaf çıxdım. Şeytan belə də vəd verir, söz, lakin sözündə yalancıdır. Vədinə xilaf çıxır. Və mə kənə liyə aleykum min sultan, illə əndə əvtukum fəstəcəbtum li. Mənim sizin üzərində heç bir sultanlığım, hökümranlığım yox idi. Heç bir hökümranlığım yox idi sənin üstündə. Mən dəvət elədim, sən cavab verdin. Bax, gör nə deyir onlara. Gör necə yardımsız qoyur. Halbuki nə qədər vədlər vermişdi. Yaxşı olacaq, belə olacaq, filan kəs belə, o elə, bu belə. Tövbə eləyərsən, nə şey, hələ yaşayırsan, nə qalıb ki, pensiya hələ var, cavansan və s. və s. Nə qədər yalancı vədlər verir. Deyir, mən dəvət elədim, mən sənə dedim ki, heç bir hökümranlığım, sultanlığım yox idi. Mən dəvət elədim, sən də dəvətimə icabət elədin. Mə ənə bimin surxikum. Yox, sonra deyəcək ki, fələ təlumuni və lum ənfusakum. Məni qınamayın, özünüzü qınayın. Məni qınamayın, özünüzü qınayın. Mə ənə bimin surxikum və mə əntum bimin surxik. Mən sizə heç birini kömək edə bilmərəm, artıq işdən qutarıb keçib və siz də mənə kömək edə bilməzsiniz. İnni kəfərtu bimə əşrəqtumuni min qabil. Mən sizə əvvəldən də məni özünə məni şərik qoşmağınızı inkar eləmişdim. Mən əvvəldən sizə bunu inkar eləmişdim. Gör necə artıq darda qoyur insanları, ona tabi olanları, yardımsız qoydu. Sonra buyuracaq ki, inna zalimin eləhum əzabun əlim. Həqiqətən zalimlar üçün şiddətli bir əzab vardır. Ağırlı acılı bir əzab vardır. Deməli, artıq o gün nə bir üzrxahlıq fayda verməyəcək. Bir-birlərini qınasınlar, sənə görə belə oldu, sən məni azdırdın, heç bir faydası yoxdur. İnsan gərək bu dünyada dost seçəndə, gərək yaşlı insanlar üzrə dost seçsin. Xeyirxah insanlarla oturub dursun, hamilə qarib qarşıma bir şey faydası verməz, fayda verməz. Hətta olab öz içimizdə olsa da çox oturub durmaq da, çox bir-birimizə vaxt ayırmaq da bir tərəfdən fəsadları çox dediyim kimi, insan öz nəfsinə vaxt ayırmır. Bütün gündə dostları, qardaşlarına. Bəs öz nəfsinə vaxt ayırasan, öz eyblərinə vaxt düzəldəcəksən. Bəs ailə, bəs uşaqlar, bunların tərbiyəsindən kim məşğul olacaq? Kişi evində çobandır. Necə həqiqət edir, hər biriniz çobansınız. Yəni, hər kəs öz rəiyyəti altı olanlardan, öz hökümranlığı altı olanlardan hesab çəkəcək. Məsuldur, düzdürmü? Amma məsuliyyət daşıyır. Vallahi mən evdə ailəmi islah eləməsəm, düzəltməsəm, mənim yerimə heç kəs mənim ailəmi düzəldən deyil. Mənim evimin içini məndən başa görən var, qardaş. Yoxdur. Övladlarımı mən tərbiyə eləməsəm, onlar üçün yaxşı müəllim seçməsəm, yaxşı dost seçməsəm, kim onları tərbiyə verəcək? Heç kəs. Uşağa tərbiyə verən ya ailəsidir, ya da ki, müəllimidir. Düzdür? Onlara yaxşı tərbiyəçi seçməsən, sənin övladlarını kim düzəldəcək, kim onları islah edəcək? Onlar da bizim gələcəyimizdir. Övladların tərbiyəsində məşğul olmaq, onların təhsilinə məşğul olmaq, xüsusilə şəriət dini təhsili ilə. Onlar gələcəyin müsəlmanlarıdır. Onlar gələcəyin dəvətçiləridir. Onlar İslamı ayaqda saxlayan gələcək nəsildir. Bugün bunların tərbiyəsində məşğul olmayandan sonra gör, indi ümumiyyət nə günə qaladı, təsəvvür elə. Əgər bugün övladlarımız salih olaraq böyüməsələr, gör, indi gələcəkdə müsəlman ümumiyyətin nə gündə olacaq, Allah korusun. Onun insanın qəlbini öldürən səbəblərdən biri nədir, qardaşlarım? İnsanlara həddən artıq qarışmaq və xüsusilə pis insanlarla oturub durmaq, onlara qanib qarışmaq, onlarla vaxt keçirmək. İşdir, yoldaşındır, yəni deyirəm, yoldaşlıq eləmək ayrı şeydir, dostluq eləmək ayrı şeydir. Lakin elə şeylər var ki, sən ondan qurtula bilməzsən. İşdə işləyirsən, misal, sən işdə elə balıq kimi ağzımızı yumaq, gedib gələb, onu eləyə bilməliyik. Lakin çalışmaq lazımdır ki, onlarla otursaq da belə biz onlara təsir etməyi bacarmalıyıq. Onlar bizə yox. Dəvət eləməz, oturduğun fürsətdir, nahar vaxtı gəldi, bir istirahət vaxtı, fasilə gəldi. Oturur sənin, bir stəkan çay içdi, söhbət elədi, çalışıb. Ancaq dünya söhbətdə, onun maraqları olan söhbətdə yox. Sənə maraqlı olan axirət məsələlərini danışmaq, onu sahil eləməyə çalışmaq. Və yaxud məktəb olsun, universitet olsun, insanlar şirkətlərdə işləyir və s. Yəni, müsəlmanlar hansı cəmiyyətdə olsunlar, qardaşım, təsir etməyə bacarmalıdır, təsir edici olmalıdır, təsirlərin yox. Elə hamıdan təsirlənib, hərədən bir fikir götürəndən sonra qəlb salamat qalarmı, qardaş? Əlbəttə, fəsada uğrayacaq. Ondan sonra gəl indi bunu düzəlt. Nə qədər vaxt lazım. Allah rəhmət eləməsə, müvəffəq eləməsə, qəlb düzələn deyil.
Deməli, insanı azdıran, qəlbini xarab edən səbəblərin biri həddini artıq qanayıb qarışmalıdır. Xüsusilə də pis insanlardır. İkinci, necə? Bəli, cahil insanlar, asilər, fasiklər, ancaq oturdurur bunları. Bir də görsən, bəzi adamlar var, oturur bunların domino oynayır. Qadir, sən onların domino yaraşmaz qadir. Nə olsun iş yoldaşındır. Domino oynayıb düşəcəksən onun halına. Heybət də qalmır. Sabah sən nəsə bir şey öyrək, əşə saxla, gəl bir dominomuzu oynayaq. O sənə belə deyəcək. Düzdür yoxsa yox. Çünki qarışıb, bazı ondan təsirlənib, onun fikirlərini daşıyır. Daha sonra qəlbi xarab edən ikinci iki dənə zikirə bəs eləyər inşallah. İkinci də ki, həddinə artıq arzulara dalmaq. Xəyallara dalmaq. Həmən belə eləyəcəm, belə olacaq, sarı. Xəyallar qurur özü üçün. İş quracağım, işimi böyüdəcəm. Bəzi insanlar buna elə bir ki, təmənni deyirlər də, təmənni edir. Həddinə artıq çox təmənni edir, istəyir nəsə. Fikirləşir ki, əşi, Allah qafurdur, rahimdir, günahlarını bağışlayacaq, tövbə eləyərim də. Bu fikirlə yaşayır. Görürsən ki, islah eləməkdən bir şey yoxdur, əlamət yoxdur. Özünü düzətmir, tövbə etmir. İbadətlərə tənbəllik, hərislik yoxdur. Allah qafurdur, rahimdir, bağışlayacaq, günahlarının üstünü örtəcək. Rəhm eləyəcək. Bu xəyallardan yaşayır. Sonra da ölüm gəlib haqlayandan sonra görürsən ki, qiyamət günü peşman olan qullardan olur. Başqalarının fikirləri nədir, xəyalları nədir, iş quracaq. Biznesimi genişləndirəcəm. Şirkətdən sayını artıracaq. Bu xəyallarla yaşayır. Görürsən, ölüm gəlir çatır, artıq Allaha bir dəfə də olsun səcdə eləməyib. Yalancı xəyallar, arzular, istəklər. Falan şey eləyəcəm, falan şey istəyirəm. Və ya başqaları heç bir şey yoxdur. Oturur ancaq xəyal qurur. Heç bir şey yoxdur. Nə pulu var, nə vardır, nə bir tanışı. Kişi oturub evində özü üçün plan qurur. Onun ləzzətini alır. Belə-belə şeylər eləyəcəm. Ailəndə görür ki, bu hamısı xəyallar idi. Biraz deyir, özü üçün gülür. Biraz fikrə getdim, daldım, ləzzət elədim. Belə şeylər fikirləşdim. Bəzi şəhvani şeylər fikirləşir, filan kəslərlə gəzərəm, filan kəslərlə, sən heç onun qapısına yaxındıra bilməzsin. Biraz bu şeyin ləzzətini alır. Hamısı üçün yalancı nədir? Xəyallar, arzulardır, insanı belə uzaqlaşdırır Allahın dinindən, ibadətdən, itayətdən. Yalancı arzularla. Kimisi qurur, filan, özü üçün xəyal qurur, mən vəzifə sahibi olacam. Gedəcəm, qabağa gedəcəm, işləyəcəm, birlə pillə, bugün leytinan, sabah kapitan, sabah general, sabah nə bilim, nə görürsən ki, ancaq xəyallar, Allaha ibadətdən itaətdə bir şey yoxdur. Uzaqlaşdırır axı. Başqa şeylə qəlbi məşğul edib. Deməli, öz haqları üzərində fikirləşir, lakin Allahın haqlarını düşünmür. Allah bağışlayıcı rəhimlidir, asi olsam da. Və sən yaxşı, mən müsəlmanam, müvahidəm, Allah rəhm eləyəcək, müvahidlər üçün cənnət var, müvahidlər cəhənnəmə düşməyə, yəni cənnətlikdir, cəhənnəmdə bədə qalmayacaq, hətta Allah tala bəzilərini sorusalsız, cənnət sağlayacaq, belə xəyallar quranlar var axı. Baxmayın, hələ müvahiddir, müsəlmandır. Hə, mən lə ilaha deyirəm də, kim lə ilaha deyərsə, son sözü bu olarsa, cənnətə girək, inşallah mən də deyəcəm, o belə-belə xəyallarla görürsən ki, tövbə yox, islah yox. Deyir, qardaş, bu Allah subhanahu wa ta'ala, bəli, öz mümin qullarına qarşı rəhimli mərhəmət, lakin nə vaxt? Əgər tövbə eləyərsə, salih əməl sahib olarsa, bax, Əsr surəsini hər dəfə oxuyuruq, ən qısa surələrdən biridir. Düzdür, Allah'ta əsr vaxtını and içir. Sonra bir insanlar ziyan içərisində kimlərdən başqa? İlləl-ləzinə əmənu. İman gətirənlərdən başqa. Və amilu salihət. Salih əməllə görənlər. Və təvasav bil haqq. Və təvasav bil sabr. Haqqı tövsiyə eləyənlər və bunu da səbr eləyənlər. Deyir, görürsən, qardaşım, Allah da deyir ki, bax, bu insanlar xusran içərisində deyil. İnsanlar hamısı ziyandadır, xusrandadır. Lakin kimlərdən başqa? Bax, bu dörd şeyi özünə vəsf eləyənlərdən başqa. Deməli, Allah Teala kimlərə qarşı rəhmli mərhəmətlə qardaş? Salih əməl eləyənlər, tövbə edənlər üçün. Bəli, günah edir, bilir ki, tövbə edir, Allah bağışlayır. Niyə? Artıq tövbə edib. Yoxsa günah eləsin, tövbə eləməsin, Allah qafurdur, rahim edib yatmaq. Bu, ən səfih insanların xəyallarıdır. Belələrini alimlər səfih axmaq adlandırır. Bu qədər ayə hədislər var əzabla bağlı, günahların pis aqibəti ilə bağlı. Onda bu şəriəti sən neyəcəksən? Bu, onda ayə hədislər hamısı hədər yerədir. Nə qədər bax günah sahiblər var, filan günahın əzabı budur, filan günahın əzabı budur. Bu ayə hədislər onda nə deməkdir? Deməli, Allahın qəzəbi var, Allahın asi günahkar qullarından intiqam alması var. Onun bu yalancı xəyallarla insan çox uzağa gedə bilməz. Lakin deyirik ki, təmənni eləmək olar. İnsan nəsə istəyə bilər, təmənni belə xəyal arzu eləyə bilər. Nə zaman? Bizə hədisdə keçir. Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətimin deyir, misalı 4 kişi misalına bənzəyir. Onlardan birini Allah Taala həm elm vermiş, həm mal vermişdir. Və bu elmlə Allah yolunda bu malını xərcləyir. Görürsən, malı xərcləməyə də elm lazımdır. Adam var, var dövləti var, bilmir hara xərcləyir. Elmsiz şəkildə istifadə edir mal dövlətindən. İkincisi o kəsdir ki, Allah deyir, ona elm verib, amma mal verməyib. Və deyir ki, mənim də
malım olsaydı o filankəs qədər mən də xərcləyərdim. Yəni salih yollarda. Nəfəqə verərdim, sədaqə, nə bilim, kasıb küsuba kömək eləyərdim, bir yol çəkərdim, məscid tikərdim, dəvətə və əhlinə yardım eləyərdim. Düzdür? Deyir, üçüncü iki nəfər kim? Üçüncü kimdir? Deyir, hə, və deyir ki, onlar ikisi də savabda eynidirlər. Baxmayaraq ki, bunun malı yoxdur, lakin nəyi təmənn elədi, nəyi arzuladı, yaxşı bir şeyi. Görürsən, niyyət, niyyət mühümdür. Deyir, ikisi, hər ikisi də savabda eynidirlər. Bax, məcbur heç bir şey eləməyib, lakin gözəl şey niyyət edib. Üçüncü kəs hansıdır? Deyir, o kəs deyir ki, Allah Taala deyir ona elm, mal verib, amma elm verməyib. Və bu malını haqqı olan yerləri xərcləmir. Günahlara, asiliklərə, israf və s. Eş, işrə, cahillik, fuhuş şeylərə Allah qorusun. Dördüncü şəxs o kəsdir ki, Allah Taala ona elm verib ona, nə də mal verib. O deyir, o yalancı xəyallar quranlar, arzular quranlar. Deyir, mənim də pulum olsaydı onun kimi yiyib içib kef eləyərdim, xərcləyərdim sağa, sola, ora, bura, fuhuş şeylərə. Deyir, onlar hər ikisi günahda eynidirlər. Bu hələ heç dənəməyib. Nə elm var, nə mal var. Amma niyəsə niyyəti onu nəyə sövq elədi? Səbəb nə oldu? Gördün, günah qazandı. Hətta xərcləməsə də belə, malı yoxdur xərcləməyə. Lakin deyir, onlar hər ikisi günahda eynidirlər. Ona görə alimlər deyirlər ki, o başqa əsərlərə gərək insan bir şeyi danışmaz, günah qazanmaz. Bəs onda bu necə deyir, cəm eləyək? Çünki insan danışmadığı şeyə görə günah qazanmır axı. Alimlər deyirlər ki, o kəs əzm eləmişdi. Onda əzmkarlığı var idi. Onun deyir, pulu olsaydı, qeybi o günahları eləyəcəkdi. Amma bu kəs yolu insana vəsvə gələ bilər axı. Pis şeylə fikir gələ bilər ağlıma. Həmən çəkinirsən ki, vəsvə tövbə edirsən, çəkinirsən. Əstəğfurullah, vəsvə şeytan. Əuzu billah deyir, şeytandan Allaha sığınırsan. Onlar günah qazanmır. Amma deyir, bu niyə qazanır? Çünki deyir, bu deyir, əzmkarlıq var bunda deyir. Olsa gedib eləyəcək. Ona görə ayədə gəlir ki, izənməzsəhum taifun minə şeytan. Əgər sən şeytandan bir vəsvə gələrsə, o kəslərə deyir, izənməzsəhum taifun minə şeytan. Əgər onlara deyir, şeytanlardan bir vəsvə gələrsə, deyir ki, tədəkkəru, xatırlayarlar. Fə idəhum mubsurun və gerçəyi görərlər. Görürlər ki, hamısı boş şeylərdir, vəsvəsədir. Allah sınav, bu birisi yox. Bu deyir ki, olsa eləyərəm. Deməli, yoxudur. Təmənni eləyib. Lakin yenə günah qazandı. Çünki olsa eləyəcəkdir. Ona görə yalancı xəyallar qurmaq, arzular qurmaq, bunlar hamısı Allahdan uzaqlaşdıran səbəblərdən biridir. Qəlbi öldürən şeylərdən biri. Ömür boyu xəyallara dalır. Bu olsa belə eləyərdim, olsa... Yoxdur. Orasını fikirləşmə. Sən fikirləşməyirsən ki, mən ne deyim ki, qəlbim salamat olsun, Allahın hüzurundan salamat qəlblə gəlim, necə əməllərimi islah edeyim. Onları xərcləyərsən, Allah yolunda verərsən. Və yaxud da ki, inşallah iş qurarsan, əlhəmdülillah, sən gündəlik işi gör, ibadət belə. İşin artar, genişləndən sonra xəyallar qururum, ancaq buna can atım, vəzifəmi böyüdüm, dükanımı böyüdüm, sayını artırım, bu qədər işlər görürüm və s. və digər fuhuş xəyallar və arzular deyir ki, bunlar hamısı insanın qəlbini öldürür. Ahirət və Allahdan uzaqlaşdıran, ahirət diyarını uzaqlaşdıran səbəblərdən, amillərdən biridir. Və qısaca bunu da qeyd eləmək istədim ki, hər birimiz üçün faydalı olsun. Allah Taala bizi həmişə xeyrə müvəffəq eləsin. Allah Subhanahu Taala bizləri həmin Allah sizə bərəkət versin. Allah Taala bizləri daima tövbə edən qullardan etsin. Allah Subhanahu Wa Taala bütün müsəlmanları xeyrə müvəffəq eləsin. İzzət diləsin. Necə ki, əvvəlki dövrlərdə izzət deyirlər, yenə biz də elə izzət diləsin. Müsəlmana izzət yaraşar. Vallahi müsəlmana rəzillik, zəlillik yaraşmaz. Müsəlmanlar həmişə izzətli olublar. Tarixə baxanda fəxrlə danışırlar ki, bugün müsəlmanların halına görən deyir ki, Subhanallah, heyf o kişilərdən. O cür İslamı dəvət etdilər, əlhəmdə adı qoyub getdilər. Allahın dinini həmişə uzaq tutdular, Allaha uzaq tutdular. Fəxrlə danışırıq, əlhəmdə bizi fəxrdir. Lakin görür ki, müsəlmanlar öz halımızı bugün görəndə görür ki, biz yəni onlardan çox uzaq. Allah onları izzətli eləmişdir, bizi də elə izzətli eləsin. Müsəlmanlar həmişə üstün eləsin. Harada olurlarsa olsun Allah təala bütün müsəlmanları mübarək eləsin. Bərəkət diləsin. Subhanakallahumma bihamdik əşhədu ən la ilahə illə əstəğfiruka və ətubu iləyk.